Salamlar. 5-ci sentyabrın tarixindən 32-ci mövzu Qarabağda quruculuq mövzusunu izahını təqdim edirəm. Əgər izah videolar sizin üçün faydalıdırsa, istəsəniz kanalımıza abunə ola bilərsiniz. Gəlin başlayaq dərsin izahına. Vətən müharibəsi dövründə ərazilərimiz bir-birinin ardınca azad edən Azərbaycan ordusu üçün üzücü və dəhşətli mənzərələrlə qarşılaşdı. Şəhərlərimiz, qəsəbə və kəndlərimiz düşmən tərəfindən dağıdılmış, filan qoyulmuşdu. Elə yaşayış məntəqələri var idi ki, evlərin yalnız bünövrəsi qalmışdı. Azğın düşmən üçün müqəddəs heç nə yox imiş. Onlar Azərbaycanlılara məxsus qərb sandıqları belə dağıtmaqdan çəkinməmiş, hətta qəbir daşlarını sökərək küçələrə döşəmişdilər. Məscidlərimizin əksəriyyəti də dağıdılmışdı ya da donuz saxlamaq üçün istifadə edilmişdi. Qədim tarixə malik abidələrimizin bir çoxu yer üzündən silinmişdi. Müharibədən sonra Füzuliyə səfər edən Ali Baş Komandan İlham Əliyev çıxışında bu vəhşilikləri xüsusi vurğulamışdı. Bugün Füzulidə olarkən hər kəs erməni vəhşiliyinin təcəhürlərini görür. Çünki Füzuli ən çox dağıntılara məruz qalmış rayondur. Bir dənə salamat kənd yoxdur, bir dənə salamat bina yoxdur. Füzuli şəhəri tamamilə yerlə yeksan edilib. Siz yaxşı xatırlayırsınız. Azərbaycan xalqı yaxşı xatırlayır. Füzuli azad olunandan sonra bir bina tapılmadı ki, biz oraya bayrağımızı sancaq. Bayrağımızı hər bir hissənin həyətində dirəkdə qaldırılmışdı. Buraya gələn hər bir insan erməni vəhşiliyini, erməni vandallığını görür və bunu artıq heç kim inkar edə bilməz. Deməli, Qarabağda müharibədən sonra dəhşətli hadisə ilə rastlaşır Azərbaycan ordusu, Azərbaycan xalqı, yəni ermənilər Qarabağı deməli olar ki, dağıtmışdılar, evlər xaraba qoyulmuşdu. Deməli, tarixi abidələr, həmçinin məscidlər tamamilə dağıdılmış, məhv edilmişdi. Hətta Füzuli, Ağdamda deyə bilərik ki, deməli olar ki, tamamilə dağıdılmışdı və məhv edilmişdi tarixi abidələrimiz. Daha sonra Vandallar qədim Alman tayfalarının birinin adıdır. Deməli, baxaq bu isə. Demək, Vandal qədim Alman tayfalarından birinin adıdır. Yəni, barbar tayfalardan, Alman tayfalarının birinin adıdır. Vandallar. Onlar 455-ci ildə qədim Roma şəhərini işğal edərkən şəhərdəki mədəniyyət abidələrini vəhşicəsinə dağıtmışdı. Nə zaman oldu? 455-də demək. Bu Vandallar, Alman tayfaları Roma şəhərini işğal edir və burada mədəniyyət abidələrini vəhşicəsinə dağıtmışdı. Möhtəşəm binalar, heykəllər dağıdılmış, rəsm əsərlər, kitablar yandırılmışdı. Buna görə mədəniyyət abidələrinin vəhşicəsinə məhv edilməsi vandalizm adlandırılır. Deməli, vandalizm sözünün mənası hardan gəlir? Vandal tayfalarından. Bunlar da qədim antik dövrün ən böyük tarixi şəhərlərindən biri olan Roma şəhərini mədəniyyət abidələrinin dağıtması ilə yaranmış bir sözdür, vandalizm. Daha sonra bunu bilməkdir maraqlıdır. Bu da Vətən müharibəsinin qədim ermənilər özlərinin dünyanın ən mədəni, ən humanist xalqı kimi təqdim edirdilər. Müharibə başa çatandan sonra işğaldan azad edilən ərazilər beynəlxalq təşkilatlar və xarici jurnalistlər səfərlər təşkil edildi. Onlar görüşləri dağıntılardan dəhşətə gəlmişlər. Hətta jurnalistlərdən biri dağılmış Ağdamı Qafqazın Hirosiması adlandırırdılar. Deməli, jurnalistlər müharibə bitdikdən sonra işğaldan azad olmuş ərazilərə beynəlxalq təşkilatın üzvləri, jurnalistlər dəvət olunur. Onlar da bu dağıntıları görüb dəhşətə gəlirlər. Hətta jurnalistlərdən biri Ağdamı Qafqazın Hirosiması adlandırılır. Bu Hiroşimada 2-ci Dünya müharibəsi dövründə, yəni 1945-in avqustunda Amerikanın Yaponiyaya atdığı atom bombasıdır ki, bu Hiroşimaya atır bu atom bombasını və belə şəhər tamamilə yerlə yeksan edilir. Bu Hiroşima şəhəri bomba nəticəsində və Ağdamda buna bənzədirlər ki, yerlə yeksan edilmiş bir şəhər idi Ağdam və bu demək jurnalistlər deyirik dəvət edilir və sosial şəbəkədə məşhur olan erməni blogerlərdən biri Qarabağda qondarma rejim üzvlərinə xitaben belə yazmışdır. Bugün yaşayış məntəqələrindəki deməli dağıntıları görən xarici jurnalistlərin tutqun simalarına baxın. Jurnalistlər söz tapa bilmirlər. Bu vəhşiliyə kim icazə verib? Bu şəhərlər, abidələr, müqəddəs yerlər, adi binalar kimi
demək kimə nə idi baxı, siz niyə bunların bünövrəsinə qədər məhv etmişsiniz? Biz indi dünyaya nə deyəcəyik? Bu fikirlərdə kim demişdi? Deməli, erməni bloger qeyd etmişdi ki, bunu da dağıtmağın əsas məqsədi ermənilər bu tarixi, Azərbaycanın tarixi abidələrini dağıtmaqda. Deməli, əsas məqsəd o idi ki, bunları özünüküləşdirmək, yəni elə abidələr var ki, bunları özünküləşdirə bilmirdi, yəni erməniləşdirə bilmirdi ki, bu abidələr tamamilə yerlə yeksən edildi ki, yəni ümumiyyətlə belə bir şey olmayıb və burada bunun əsas məqsədi o idi ki, Qarabağ tarixən ermənilərin olub, yəni ermənilər tarixən bu ərazilərdə məskunlaşıblar, belə bir tarixi mif demək yaratmaq üçün Azərbaycana məxsus tarixi deməli abidələri ya məhv edirdilər, ya da bunları belə deyək dəyişirdilər, yəni erməniləşdirirdilər. Daha sonra müharibə başa çatandan sonra dağıdılmış ərazilərin bərpa edilməsi üçün xüsusi dövlət proqramı qəbul edildi. Azərbaycan Respublikası Prezidentinin fərmanı ilə Qarabağ Dirçəliş Fondu yaradıldı. Demək, bu bərpa üçün nə edilir? Başa çatdıqdan sonra bərpa edilməsi üçün xüsusi dövlət proqramı qəbul edilir. Həmçə nə yaradır? Qarabağ Dirçəliş Fondu yaradılır. Bu nə olur? Demək, müharibə bitdikdən sonra, yəni 2021-in əvvəlləri yanvar ayında bu Qarabağ Dirçəliş Fondu yaradılması haqqında prezident fərman verir. Qarabağ ətraf ərazilərində geniş quruculuq işlərinə başlandı. Bu işlər həyata keçirmək elə də asan deyildi. Ərazilərimiz minalanmışdı. Düşmən isə minalanmış ərazilərin xəritəsini vermək istəmirdi. Təsadüfi deyil ki, müharibədən sonra işğaldan azad edilmiş ərazilər onlarla Azərbaycan vətəndaşı minaya düşərək həyatını itirmişdi. Yəni minalanmış ərazilərdə nə olmuşdu? Onlarla dinc sakinimiz minaya düşərək həyatını itirmişdi. Bunlar bu çətinliklərə baxmayaraq quruculuq işləri böyük vüsətlə davam etdirdi. Dövlətimiz çalışır ki, yurt yuvalarından qovulmuş Azərbaycan vətəndaşları tez zamanda öz doğma yerlərinə qayıtsınlar. Böyük qayıdışın ilk qaranquşu Ağalı kəndi. Demək, Böyük Qaranquş, yəni ilk məskunlaşma Ağalıda baş verir. Deməli, məcburi köçkünlərin ilk məskunlaşması Ağalıda, Zəngilan rayonunun Ağalı kəndində deməli başlanılır. Burada ağıllı kənd layihəsi tətbiq edilir. Nə edilir? Ağıllı kənd layihəsi tətbiq edilir. Harada? Ağalı kəndində, hansı rayonda yerləşir? Bu da Zəngilan rayonunda. Bunu da yadımızda saxlamış olduq. Daha sonra keçək digər hissəyə. Burada deməli dövlətimiz işğaldan azad edilmiş əraziləri bərpası üçün milyardlarla vəsait ayırırdı. Quruculuq işləri çox sürətlə davam etdirilir. Qısa müddətdə Füzuli və Zəngilan böyük təyyarə limanları inşa olundu. Nə edilir? Füzuli və Zəngilanda böyük təyyarə limanları inşa olundu. Yeni yollar çəkildi. Bu yoldan biri də Şuşa şəhərinə aparan Zəfər yolu idi. Demək, nə yolu çəkilir? Zəfər yolu çəkilir Şuşaya aparan. Maraqlı ki, bu yol qəhrəman əsərən Şuşaya hücumu zamanı keçdiyi marşrut üzrə çəkilmişdir. Laçından, Kəlbəcərdən çaylar üzərində qurulmuş su elektrik stansiyaları fəaliyyət göstərirdi. Demək, Kəlbəcər arasında su elektrik stansiyaları fəaliyyət göstərir. Şuşa şəhərində geniş quruculuq işləri aparılır. Azad edilmiş ərazilər yeni qəsəbələr salınır, kəndlər abadlaşdırılır. Qarabağ və ətraf ərazilərdən qovulan məcburi köçkünlər öz doğma yurdlarına qayıdırlar. Artıq Zəngilan, Laçın və Füzuli rayonlarında bir qrup əhali məskunlaşmışdır. Qayıdış mərhələləri həyata keçirilir. Düşmən əli ilə xarabazara çevrilən vətən torpaqları həyat yenidən canlanırdı. Bunu bilmək maraqlıdır. Burada da ağıllı kənd layihəsindən deməli bəhs edilir. Yəni ağıllı kəndin demək önəmləri qeyd edilir. Yəni ağıllı kənd o ki, yəni informasiya texnologiya, müasir texnologiyaya uyğun cəhətdən yeni bir kəndin hazırlanması, yəni yeni kəndin inşasıdır ki, bunu da bilmək hissəsində siz özünüz oxuyarsınız. Deməli, dərsin demək olar izahı bu qədər oldu. Sağ olun.